Mən sən boyda ucalıqda dağ zirvəsi tanımıram. Uca dağın ucasısan, zirvələrin zirvəsisən. Sənin kimi tarixlərdə yaşayacaq yer əvəzi, göy əvəzi tanımıram. Mənim uca tariximdə zirvələrin əvəzisən. Tarix boyu ön cəbhədəsən, səngərdəsən. Hər il, hər ay, hər gün, hər dəm tarix boyu meydandasan. Millətimin ürəyində nəsil-nəsil göyərən ilk məhəbbətsən. Sən əfsanəyə çevrilmiş bir həqiqətsən. Qəlbimizin içindəsən, dilimizin ucundasan, dastandasan, layladasan, şeirdəsən, nəğmədəsən. Azərbaycan dünyasının hər yerində, hər yerindəsən. Qoy eşitsin bütün dünya, sən əbədi prezidentsən, sən əbədi prezidentsən. Gəncimlə qurtulursa bu vətən, sən oldun bu xalqa ümid və güvən, sən oldun can günlə köməyə yetən, ulu bir sərkərdə, ulu bir öndər. Ucaqda hər yerdə bayrağınızı, yansı tarixlərə ad sanınızı, tanıqda dünyaya varlığınızı, ulu bir sərkərdə, ulu bir öndər. Ben bilir ki sen benimsen, yurdum yuva meskenimsen, anam doğma vetenimsen, ayrılarmıyım köylü zannım, Azerbaycan, Azerbaycan, ulu önder Heydər Əliyev bizim kalbimizde yaşayacaktır.